Bakıda çox baha qiymətə Niva satışa çıxarılıb. Mirtəvənin məlumatına görə 2017-ci il istehsalı olan avtomobilə 42.300 manat qiymət qoyulub. Xüsusi olaraq yığılan avtomobilin təkcə nömrəsi 6.500 manat dəyərindədir. Elan saytlarında Niva'nın 2017 modeli 15-17.000 manat dəyərindədir. Bu avtomobil isə digərlərindən qat-qat baha qiymətə alıcılara təklif edilib. Avtomobilin baha qiymətə satışa çıxarılması xeyli marağa səbəb olub. Həmin maşının fotolarını təqdim edirik.